Və eləcə də Allah subhanahu wa ta'ala zikr edədiyimiz kimi onların iman gətirdiyi kimi iman gətirməyənləri səfəhlər adlanır, andadırır. Və izə qilə ləhum əminu kəmə əmənən nəsu qalu ənuqminu kəmə əmənən süfəhə ələ innəhum musüfəhə və ləkillə yələmun. Allah sana deyir, onlara deyildikdə ki, iman gətirənlər kimi iman gətirin. Deyirlər ki, biz səfəhlər kimi iman gətirək. Necə ki, indikilər də deyirlər ki, yox, deyirlər, sələfləri səfəhlikdə və az elm olmaqda ittiham edirlər ki, sələflərin göyə, sələflərin yolu daha salamatdır, amma xələflərin yolu daha möhkəmdir və daha elmlidir. Yəni, sələflərə təcihil əhli deyirlər. Deyirlər ki, sələflər ancaq o ayələrin, o Quran və sünnə ayələrin, o xüsusi ilə də ki, o Allah subhanət alan ad vəzifətləri ilə bağlı olan ayələrin yalnız deyir, ləfsinə iman gətirmişdir. Zahirinə iman gətirin, ləfsinə, amma mənalarını bilmirdilər. Bundan böyük səfihlik var ki, sən hansısa bir dəlilin yalnız kəlamına, üzünə, o sözünə iman gətirsin, amma mənasını desən ki, mən bilmirəm. Ər-Rəhmən və ələr arşı istəvə, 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 Allah rəhman ərşə istəvə etdi. Mənası nədir, bilmirəm. Bu səfihlikdir də. Bu sələfləri səfəhlikdə etdi. Amma Allah subhanahu wa ta'ala buyurur ki, ələ innəhum hussufəhə və ləkillə yəni. Əksinə səfəhlər onların özüdür, lakin bunu bilmirlər. Sələfləri ittiham edirlər. Və deyirlər ki, sələflər belə iman gətirmişdilər, yəni ancaq zahirinə, ləfslərə iman gətirmişdilər, mənalarını bilmirdilər. Ancaq xələflər isə, onlardan sonra gələnlər isə o mənaları deyir, o əqli dəlillərlə və deyir, o əcaib lüğət qayda qanunları ilə deyir, o mənaları yozub düzgün mənalar verdilər. Maşallah, sən sələfdən yaxşı bilirsən ilə. Ona görə mi ömürlərin axırında hamısı deyiblər ki, yəni qocaların əqidəsi üzərində ölürük. İslam əhli bizi qadağan etdiyi şeyə geniş dənizə girdik, İslam əhlini və elmlərini tərk etdik və hə, indi deyir, mən neysə vurun qocaların nəqidəsi üzərində ölürəm. Bu kim deyir? Bunu Cüveyni, İmamul Haramin, hansı ki, o kəlam elmində ən yüksək mərtəbələrdən birinə çatmışdır. İstir Razis olsun, istir Şəhristanis olsun, istir Gül, heç kim bir dəqiqə onların o mərtəbəsinə çata bilməz. Yarım yoldadılar, o kəslər ki, onu bildilər, o batili bildilər, axırda heyrətə düşdülər, ondan sonra tövbə edirlər ki, əvvəldən elə ibrətü götür ki, bunlar tövbə ediblər, qayıdıblar, sən getmə, onların yolu, onlara çata bilməyəsən olsun, o yolundan getmə, onlar tövbə ediblər, qayıdıblar. Deməli, Allah subhanə və taala, yəni bu ayələrdə bizə bildirir ki, yəni kimin arxasıyla gedin, kimə tabi olun, yəni, sizdən heç bir mükafat istəməyən və özləri də doğru yolda olanlar və sahabələr də bizdən heç bir mükafat, heç bir muzd istəməyiblər və özləri də doğru yolda olublar. Allah subhanahu wa ta'alanın onlara verdiyi onları təmizə çıxartdığı və ayələrlə yəni bildirdiyi kimi. Buna görə də onlara tabi olmaq nədir? Vacibdir.